İtiwi xəbərə baxırsınız. Göyçayda nar festivalı keçirilir. Hər il başdan bu tədbir böyük coşqu ilə qeyd olunur. İndi tədbirlə bağlı son məlumatlara əməkdaşımız çatdıracaq. Salam Rəşad. Buyurun, söz sizdədir. İştiririk sizi. Hər vaxtınız xeyirli olsun Aydın. Sizi və tamaşaçılarımızı İctimai Televiziya-nın canlı efir vasitəsilə Məsköy çaydan, yəni Nar festivalının keçirildiyi ərazidən salamlayıram. Az öncə təqribən daha dəqiq desəm 1 saat əvvəl məsələ Nar festivalına rəsmi start verildi. Artıq həm rəsmi qonaqlar, eləcə də belə deyək, kəndlilər, paytaq Bakıdan həmçinin digər şəhər və rayonlardan gələn qonaqlar belə deyək, festivalın olduğu ərazini gəzirlər, narları və narlardan hazırlanmış məhsulları serilirlər, onların dadına baxırlar ə, və ümumilikdə necə deyərlər, bayramın keyfinə çıxarlar. Xatırladım ki, ə, ümumiyyətlə nar bayramına 2006-cı ildən start verilib və bu hər il ənənəvi olaraq davam edir. Artıq bu il 15-ci ildir ki, ə, nar festivalı öz möhtəşəmliyi ilə davam edir. Təbii ki, ə, qısa müddətdə bir fasilə yarandı, amma bütün ə, bunlara baxmayaraq artıq toy çağıldılar, yenidən ə, nar məhsulma, yəni bir araya narları və nar məhsullarını bir araya cəmləməklə narın şöhrətini dünyaya tanıtdılar. Ümumiyyətlə xatırladım ki, Nar bayramı 2 gün davam edəcək. Bu gün axşam səhətlərinə qədər bu ərazidə, yəni bayram keçirilən ərazidə bir çox folklor qruplarının incəsənət ustalarının hazırladığı konsertlə və digər ə, oyunlarla tamaşaçılar tanış ola biləcəklər. Axşam saat 6-dan 18:00-dan 10:00-a qədər konsert ə, proqramı olacaq və səhərdə gün boyu ə, Belədir, artıq arıcılıqla tədvir davam edəcək. Hər kəs bayrama dəvətlidir. Hər kəs bayrama gələrək bu möhtəşəm və özəl görüntüləri görə bilərlər. Aydın, bizdən bu qədər. Söz sizdə. Hazırladığımız Reportaq TV xəbəri növbəti buraxmışımdan tamaşaçılarımızın diqqətinə çatdıracağıq. Təşəkkür edirəm. Şəhər ətrafı ilə məlumata görə